Dostlar, bir neçə dəqiqədən sonra o gördüyünüz bütün Azərbaycan hakimiyyətinin bütünü aşıracaq Parisdə. İnanıram ki, bu dəb halını alacaq və bundan sonra da bütün dünyada aşıracaq. Tək Parisdə, Hollandiyada, Belçikada deyil. Bütün dünyada o bütlər aşacaq. O bütün boynuna biz ip salacaq. O iplər nəticəsində o bütün aşıracaq yerə. İnşallah bu günlərin bu Azərbaycanda olacaq. O bütləri biz izlərlər rədd eləyəcəyik. Bu gün Azərbaycan deyilən müsəlman ölkəsi. Bizdə müsəlman ölkəliyi var. Bütün yığılma hər tərəfə. Hansı müsəlman arasından danışırıq biz? Hansı dinlə danışırıq? Bu günlər məsciddə bağlayırlar, büt tikirlər. Bu da müsəlmançılıq, Azərbaycan müsəlmançılığı. Səfirliyin içində bu boyda birini deyib var. Bu da bunlar müsəlmançılığı. Məhməd Əmir Rəsulzadəyə hörmət budur. Məhməd Əmir Rəsulzadənin Gəncədə heykəlin başına bir dənə bazı yazının heykəli vardı. Torba kesmişdilər. Ağır olsun bu Azərbaycan hakimiyyətinə. Azərbaycan hakimiyyəti bundan utanır, cümhuriyyət ilədir. Dəyəsində cümhuriyyət İlham Əliyevin onun başına dəyəsin. Aşağıcıq az qalır. Bir daha açıldı. Paris'te açtı bütte. Aksiyamız uğurla yakınlaştı. Her birinize teşekkür ediyorum. Kur'an'ı götür. Bağla kapını. Kaldı bunu. Ekşi. Ekşi kaldı bunu. Bekle ver o şey. 250 hadi. Eli gidi ya. Her vakit o bakacak. Sıdırı. Elimi çek önüne. Kimse yanım boyarın yok buna. Sıbıra. Kimse yanım boyarın yok buna. Sıbıra. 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 Sı